görüşün. Start verilir tamaşaçılar. Qarabağa uğurlar ümid edirik ki. Cərmə meydançasında indi aldadıcı bir hərəkətdən sonra zərbə endirmək Zubirin endirdiyi zərbə. Dəqiq olmadı. Yaxın Ama... köcü düşünmüşdü. Səhv etməyə futbolçularımız məcbur eləməlidir. Bax, önəmli olan budur. Bu isə meydanın hətta onların cərmə meydançasında belə futbolçularımızın görürsünüz pressing tətbiq eləməsi nəticəsini verdi və az qala hesabı açacaqdıq. Birinci... Və Qarabağ indi 200 zərbəsini yerinə yetirdiyi görək. Sonluq nəcir olacaq. Qara Qarayev topladı bir qədər geriyə. Maksim Medvedev ötürür. Maksimdən ötürmə oyundan kənar vəziyyət yoxdur. Qapçının top düz qucağına getdi. Çox gəldi mərkəzə. Qara Qarayev, Michel, Dani Quintana topladı. Dani, qarşısındakı rəqibi var. Dani, ötürmə gəlir yerlə cərmə meydançasına. Emi Qara istiqamətində maçada bilmədi Emi Qara topa. Yox, qapı qarşısına gəlir. Michel, top dirəkdən döndü. Oy, oy, oy. İlk real gol vəziyyəti və ta ikinci real gol vəziyyəti birində. Çərçivə getməmişdi top. Burada isə Michelin zərbəsindən sonra top qapı dirəyinə dəyərək geri qayıtdı. İkinci dəfədir ki, mən hesab edirəm ki, Quintana'ya edilən ötürmələr yanlış deyil. Sadəcə Quintana sürət götürməkdə ləngiyir, yaxud da ki, fikri deyəsən tamamilə başqa yerdədir. Çata biləcək Memi Qala və hakimin qərarı penalti! Penalti, penalti! Memi Qala penalti qazanır. Əvəzində baxırıq. Başqası var təbii ki. Topa müdaxiləsi yoxdur qapçının. Topla bəli, oynayan Emi Qaradı, hakimin qərarı tamamilə. Bəli, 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 ayağa. Emi Qaradı ayağa. Bu işarə gəldi. Zərbəni vurmaq olar. Quintana və gol! Gol, gol, gol! Komandamız qətiyyən arxayınçılığa getməməlidir və həmən məsuliyyətlə, həmən ciddiliklə mübarizəni davam etdirib ikinci topu da vurmalıdır. İndi istər-istəməz arxa zonada müəyyən boşluqlar yaranacaq ki, ondan mütləq istifadə etmək lazımdır. Emi Qara 0 səfərdə 1-1 hesablı, yəni rəqib meydanda vurulan gol sayəsində ikinci mərhələyə vəsiqə əldə edib Qarabağın Olimpiya və növbəti hücum Qarabağdan, amma son anda müdaxilə gəldi. Gedir burada, baxırıq. Belə epizodun təkrarına başa düşdü ki... Qara, Emi Qara, zərbə vurmaq olar Emi Qara. Nəhayət ki, zərbəni vurmaq lazımdır Emi Qara. Çox ləngitdi, iki dəfə imkanı vardı. Daha əlverişli mövqə axtarışındaydı görünən qədəriyle ama... Qarayev yenidən cinaha göndərdi topu. Quintana, əla ötürdülər topu burada ama əfsuslar olsun ki... Geriyə idi burada, topa çatmadı zərbəni. Futbolçularımızın sayı artdı. 6 futbolçu mövqe seçir. Zərbə vurmaq olar. Endirilir zərbə. Dəqiq olmadı. Qapının üstündən aşırır burada topu. Geriyə. Qapıdan zərbə ilə topu ilə vurur. Unutturmuşdu özünü geriyə. Burada da hava mübarizəsində əl oynadı. Komandamız hücumdadır. Zubir topu qəbul eləyir. Artıq cərmə meydançasında. Düşüncəsi yaxşı idi bəs. Və... Əla ötürmə, Emi Qara yaxşı qəbul elədi. Tabanı ilə ötürmə zərbə indirilən Michel. Bu dəfə də dəqiq olmadı. Autu qonaqlar atacaq hakimin köməkçisi. Əsas hakimə baxdı. Devam edəcək, təhlükə sovuşmuyub elə. Maksim Medvedev, Reginaldo. Qonaqların hücum hərəkəti davam edir. Ötürmə, növbəti ötürmə gəlir. Bu dəfə top kimsəyə toxunmadan meydanı tərk etdi və hər şey bizim üçün yaxşı qurtardı. Özü vuracaq penaltini. Topun arxasında özüdür. Emi Qara Qarabağ qayıdışından sonra ilk qolunu vurmağa yaxındır. Çox vacibdir zərbənin dəqiq olması. Emi Qara! Amma qapıcı topu çıxarır. Ən qorxduğumuz başımıza gəldi. Qarabağ xeyrinə olan durumdur. Emi Qara topladı. Emi Zərbə olacaq mı? Və oldu, amma yayay! Zərbə dəqiq alınmadı. Amma penaltini qola çevirməməyimiz bu psixoloji aspektdə. Sürətlə mərkəz xətti keçir. Əla ötürmə hücumun mərkəzinə. Yenidən Emi Qara və yenidən penalti. Penalti! Üç penalti! Üçüncü penalti!
Üçüncü penaltı yine Emegar. Yoksa yok. Yok, Quintana Emegar'ını daşındırdı fikrinden. Çünkü eğer bu defa de penaltı birden gola çevirebilmeseydi artık bundan sonra Emegar'a yakın. Quintana ve gol! Gol, gol, gol! 2-0. Her ikisi de penaltiden ve fikir veririk. Burada görüntüden kenarda kaldı ama... Yok, teklif olacak. Ve kaçırılan penaltinin şokundan çok tez ayrıldı Qarabağ. Tezliğin agresiyasını devam ettirdi ve neticede de daha bir penalti kazandı. Heç deyirdim. Hücumun cinahını değişir Qarabağ. Geriye topladı. Topu özünden biri girer. Ablaqlama özünde saxlayır. Geriye ne edecek? Ötürmə edecek mi? Geriye hele ki topladı. Cermençi daxil olub. Geriyeden ötürmə gelir ve... Alınmadı. Azacık açık futbol ve bu özde Perviz deyim ki rəqibin azlıqda kalmasıyla bağlı değil. Michel əla ötürür topu. Delarş kapçı topu götürdü. Ticari tabii ki çok önemli. Daha bir hücum Qarabağdan. Əksinde yakalayabilirik. Təhlükəli ola bilər. Emegara topladı. Zubir özünü çatdırdı. Zubirdən zərbə kapçı. Yaxın alındı ve Qarabağ yankadan topu önüne daxil edəcək. Bak, bir kadar önce dediğimiz o epizod, kapıcı bu zərbə zamanı etibarlı oynadı. Meselelerin hamısını nəzərə aldı. Ama Qarabağ sübut elədi ki, bugünkü gün onlardan güclüdür. Mahir Mədətov kapıcı ile tek vətən çıxır. Mahir'in zərbəsi istənilən kimi alınmadı. Topu sol ayağına keçirdi. Slavcev yaxşı keçdi. Rəqibin bir oyuncusunu, ikincisini daldatdı. Bir qədər irəli gedir, onu da geridə qoydu. Zərbə indirmək olar ama zərbə dəqiq alınmadı. Artıq hücumda bir qədər çox almışdı. Cinah müdafiəçisi funksiyasını da çox yaxşı yerinə yetirir. Mahir Mədətov rəqib oyuncuların əhatəsində də ama çox yaxşı keçdi. Qapçı üzbəüz qaldı. Və son anda ikinci cəhddə topu ələ keçirdi. Açıq futbol göstərməsi məcburən təbii ki artıq. Daha hücuma meyilli nisbətən müdafiənin artıq əlavə enerji sərf eləmək də əslində düz deyil. Mahir Mədətov Slav çempionu topu ona yaxşı ötürdü. Mahir Mədətov qapıcı ilə üzbəüz qalır ama topu oy, yenə ay. Bu belə sürət, belə təkbətə epizod və qeyri dəqiq zərbə. Epizodu bir daha izləyirik. Doğrudan da gözəl sürət. Rəqibi geridə qoyur. Qapıcı ilə üzbəüz qalır ama zərbəni son həlledici zərbəni dəqiq yenə sol ayağına bilmədi. Yenə sol ayağına da günahsız. Günahı olmayanda bu hücumu izləyək. Hələ ki Delarş topladı. Ötürməsi gəlir. Qapçı yaxşı oynayır bu episodda. Mahirə zərbə endirmə imkan vermədi. Mahir Mədətov isə topu ona qaytarmadı. Amma top futbolçularımızda qalır. Delarş cinahda boş idi. Top Delarşa gəlir. Önündə rəqibin bir futbolçusu var. Delarş zərbə meydançasına daxil olur, qapı qarşısına göndərir topu müdafiəçilər. Topu oradan uzaqlaşdırırlar, amma Çempionlar Liqasında göstərici Qarabağda müsbət saldodur. Zubir indi yenidən zərbə meydançasına özünə məxsus tərzdə daxil oldu, yerlə ötürür. Zərbə vurmaq üçün nə çatmır? Və gol! Delarş! Delarşın qolu 89-cu dəqiqə və Wagner qapı arxasındakı azarkeşlərlə bu dəfə. Bəli, bu Wagner'in bu cür komandaya bağlılığı doğrudan da çox xoş bir amildir. Sarı Qarabağ Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində. Delarşın qolu, yeni transfer Delarşın qolu hesabı 3-0 edir. Hər şey məlumdur. Və təkrarında da görəcəyik burada. Michel idi. Zubir əvvəlcə özünə xas tərzdə cərmə meydançasına daxil oldu və yerlə ötürəndən sonra Michel vəziyyəti düzgün qiymətləndirdi və Delarş da borçlu qalmayaraq hədəfi dəqiq nişan aldı. Yaxın küncdən burada vurdu qolu və qapçı ayağı ilə topu çıxartmağa çalışırdı. Bir daha baxırıq. Yaxın küncə dəqiq zərbə və bu da üçüncü qol. Zərərə futbolçu var. Bu Şkodradır. Ernesto'da daxil olan futbolçu daxil edildi. Zubir Allahcı hərəkətlər zərbə endirəcək mi? Qarşıdı bağlıdır. Ötürməni kim edəcək? Hələ topu özündə saxlayır. Rəqibin 3 oyunçusunun əhatəsində ama sonda autu qazandı. Önəmli olan autu ilə bunu qazandı Zubir.
geri yerde kalmıştı. Ona göre tam olarak kömeye gidebilmedi komanda yoldaşına. Slavcev. Mahir zerbe vurabilecek mi? Vurur, geri kaydır. Hücum devam edecek. Yok, itirdik topa. Yine de Delarj boş yanmıştı. Oxşar epizod idi. Michel ötürme etmişti. Mahir ötürmeni de bilmedi. Zərbəsinin karşısını ise müdafiəçilər kesti artık. 2 dəqiqə əlavə olunub ve bu da son saniyeler. Hakimin final seslendi aziz tamaşaçılar. Qarabağ Çempionlar Ligasının ikinci təsifat mərhələsinin cavab karşılaşmasında Albaniyanın kesti futbolcularını 3 cavabsız golla məğlub eləyərək klub turnirlərinin tacı sayılan bu yarışda 3-cü təsifat mərhələsində çıxış eləmək hüququnu təmin edir.